Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Dünən Azərbaycan Prezidentinin sərəncamına uyğun olaraq 2-ci Qarabağ müharibəsi iştirakçılarına veteran statusu verildi və onlara pensiyalar təyin edildi. Bu və digər məsələlərlə bağlı, həm də ilin yekunları ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi mətbuat konferansı biraz sonra keçirəcək və jurnalistlərin ictimaiyyəti düşürən sualları cavablandıracaq. Biraz sonra biz bağlantı edəcəyik və canlı olaraq ayrı 24 işgüzar səhər olan siz bizdən izləyə biləcəksiniz. Digər mövzular var, onlarla da biz sizin qarşınızda olacaq. Bəli, əsas müzakirə istiqamətlərimizdən biri, təbii ki, az öncə Rasimin vurguladığı kimi, vətən müharibəsi iştirakçılarına veteran adının verilməsi, həmçinin vəsiqənin təqdim olunması və onlara aylıq təqaüdün də müəyyən edilməsidir. Aylıq təqaüd 80 manat olaraq müəyyənləşdirilib. Sərəncama əsasən bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Az sonra elə mətbuatın qarşısına da çıxacaq, nazir müavini sualları cavablandıracaq. Bu sonraki mərhələdə hansı belə deyim addımların atılması gözlənilir? Buna dair də fikirlər səsləndiriləcək, amma təbii ki, verilişimizin 3-cü hissəsində digər müzakirə mövzularımız da olacaq. Xüsusilə də verilişimizin 1-ci hissəsində qeyd elədiyimiz kimi Vladimir Putin və Joe Biden arasında telefon danışığı olacaq. Bugün saat 23:30-da Moskva vaxtı ilə və bir sıra məsələlərin müzakirəyə çıxarılacağı gözlənilir. Təbii ki, əsas müzakirə istiqamətinin yenə də Ukraynada baş verən hadisələr olacağı ehtimal edilir. Amma bugün daha dəqiq biləcəyik. Doğrudur, mətbuata qapalı şəkildə keçiriləcək bu görüş, amma daha sonra yəqin ki, mətbuata da bir açıqlama veriləcək. Hansı detallar müzakirəyə çıxarılıb, bu barədə ictimaiyyətə məlumat veriləcək. Və digər yeni bir xəbər əsasən, artıq parlamentin payız sesiyasının sonuncu iclası artıq başlayıb və parlamentdən daxil olan məlumat əsasən gündəliyə daxil olan 9 məsələ barədə qısa olaraq məlumatlar təqdim olunur. Burada mövzular çoxdur və xüsusilə ictimaiyyətə hər birimizi düşündürən mövzulardan biri də media haqqında qanun layihəsidir. Bugün 3-cü oxunuşda müzakirə olunacaq, qəbul olunacağı gözlənilir və çalışacağıq ki, bu məsələ ilə bağlı da fikir mübadiləsini ekspertlərlə aparaq. Və Azərbaycanda 2021-ci il işğaldan azad edilmiş ərazilərdə fəal quruculuq ili olub. Buna dair bir açıqlama var və qeyd olunur ki, Qarabağın bərpası həyata keçiriləcək. Təbii ki, artıq bu istiqamətdə müəyyən işlər görülüb. Ən mühüm hadisə isə oktyabrın 26-sında Füzuli Beynəlxalq Hava Limanının açılışı olub və digər faktlar da vurgulanıb. Təbii ki, biz həm də noyabrın 7-sində Zəfər yolunun açılışını qeyd eləyəcək. Bu il kifayət qədər mühüm hadisələrlə yadda qalıb. Bugün bəzi nüanslara toxunduq, amma 31 dekabrda da efirdə olacaq və İşgüzar Səhər komandası olaraq ilin yekununa nəzər yetirəcəyik. Bu il ərzində hansı hadisələr baş verdi, hansı kadr islahatları həyata keçirildi, kimlər yeni vəzifəyə təyin olundu və yaxud da kimlər vəzifədən uzaqlaşdırıldı. Hər birinə nəzər yetirəcəyik və ilin əsas hadisələrinə dair də həm siyasi müstəvidə, həm iqtisadi müstəvidə müzakirələr aparılacaq ekspertlərin köməyi ilə bir gün sonra, yəni 31 dekabrda. Və eyni zamanda Nazirlər Kabineti ölkəmizə idxal olunan bəzi məhsulların gömrük rüsumları ilə bağlı dəyişikliklərə imza atdı. Biz biraz əvvəl quş və quş əti məhsullarından danışdıq və eyni zamanda ölkəmizə gələn fındıq, süfrə üzümü, alma, armud, burada armud və digər məhsullar var ki, bu məhsullara idxal gömrük rüsumu müddəti artıq uzadıldı. Və verilən məlumat əsasən bunun da əsas səbəblərindən biri də ölkəmizdə bu məhsulların idxalını, daha doğrusu istehsalını və ixracını stimullaşdırmaqdan ibarət olacaq. Yanvar üçün gözlənilən hava proqnozu da açıqlanıb və bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib və qeyd olunur ki, iqlim müşahidələrinə görə yanvar ilin ən soyuq ayıdır və Arktikadan soyuq hava kütlələrinin müdaxiləsi tez-tez baş verdikdə yanvar ayı nisbətən soyuq keçir və Bakıda yanvar ayı üçün ən soyuq hava 1907-ci ildə yanvarın 24-də qeydə alınıb və
havanın temperaturu, minimal temperaturu -11 dərəcə təşkil edib və yanvarda 2022-ci ilin yanvarında isə orta aylıq temperaturun iqlim normasına yaxın olacağı gözlənilir. Bəzi yerlərdə isə biraz yüksək ola bilər deyə məlumat verilir və aylıq yağıntının miqdarının əsasən iqlim normasına yaxın, bəzi ərazilərdə isə normadan bir qədər çox olacağı da ehtimal edilir. Ayın ilk günlərində ölkə ərazisində hava şəraiti sabit olacaq, əsasən yağmursuz keçəcək. Bir sözlə, ilk günlərdə, yəni bayramın ilk günlərində, istirahat günlərində havanın mülayim sabit olacağı ehtimal edilir. Amma daha sonra yəqin ki, müəyyən dərəcədə soyuma baş verəcək və yağıntılar da müşahidə ediləcək. Gələn il Azərbaycanın sosial siyasətində hədəflərdən biri yalnız pensiya və müavinətlərin artırılması deyil, eyni zamanda yeni məşğulluq konsepsiyasının proqramının genişləndirilməsidir. Bununla bağlı da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə başqa bir məlumat var. Məlumatda deyilir ki, əsas məsələlərdən biri hər kəsin bu məşğulluq strategiyasına istifadəsinə şərait yaratmaq, eyni zamanda məşğulluq xidmətlərinin keyfiyyətinin əhatə dairəsinin artırılması və asan xidmətlərin daha da geniş auditoriyada insanların, əhalinin istifadəsinə verilməsinə ibarət olacaq. Bu barədə yəqin ki, biraz sonra mətbuat konferansında ətraflı danışılacaq. Və qeyd elədiyimiz kimi, hazırda Milli Məclisdə ilin son plenar iclası keçirilir və 9 məsələ gündəliyə daxildir. Yeni məlumat var, qeyd olunur ki, Milli Məclisdə dünya azərbaycanlılarına müraciətlə əlaqədar redaksiya komissiyası yaradılıb və bu barədə Milli Məclisin sədri Sahibə Qafarova parlamentin elə hazırda keçirilən iclasında qeyd edib və vurğulayıb ki, komissiyanın sədri Fəzail İbrahimlidir və komissiyaya ümumilikdə 7 nəfər daxildir. Eyni zamanda azad olunan əraziləri yenə də vətəndaşlarımızın qanunsuz getməsi faktları aşkarlanıb və bununla bağlı da növbəti bir məlumatımız var və belə şəxslərdən bir neçəsi saxlanıb. Bununla bağlı məlumat isə Tərtər rayon polis idarəsi məlumat verib və 2 nəfərin saxlandığına bağlı məlumat ictimaiyyətə çatdırılıb. Və Azərbaycanda rəqəmsal valyutanın orta müddətli dövrdə tətbiqi istiqamətləri də açıqlanıb. Mərkəzi Bankın bəyanatında deyilir. Mərkəzi Bankın bəyanatında qeyd olunan bir çox məsələlərə dair artıq az öncə iqtisadçılarla da danışdıq. Amma indiki məsələ həm də rəqəmsal valyuta məsələsidir. Görək hansı istiqamətlər xüsusilə də vurğulanır. Rəqəmsal valyutanın tətbiqi üzrə siyasət, məqsəd və hədəflər dəqiqləşdirilməlidir 2022-ci ildə deyə Mərkəzi Bankın bəyanatında bu məsələ öz əksini tapıb və həmçinin də qeyd olunur ki, maraqlı tərəflər də cəlb olunmalıdır və qanunvericilik bazası müəyyənləşdirilməlidir. Dəfələrlə vurğulanıb ki, rəqəmsal valyutanın yaradılması və istifadəsi çox önəmlidir, xüsusilə də yeni dünyada, yeni trendlərin müşahidə olunduğu dünyada və həmçinin həmin bəyanatda qeyd olunur ki, yeni nəsil texnologiyadan istifadə potensialı da mütləq nəzərə alınmalıdır və bazarın hazırlıq səviyyəsi də araşdırılmalıdır. Daha sonra bütün bu proseslərə artıq getmək olar. Elə valyutalardan söz düşmüşkən, biz hamımızı narahat edən məsələlərinin biri dollar-lirə cütlüyüdür və lirənin məzənnəsində yenə də bahalaşma müşahidə olunur və hal-hazırda ərazilərdə təxminən 1 dollar 13 liraya ticarət olunur. Bu isə təxminən 3,6%-lik bir bahalaşma deməkdir. Dünyanın enerji daşıyıcıları bazarında da müsbət trendləri, tendensiyanı biz müşahidə edirik. Həm Brent, həm WTI markasında olan qara qızılın qiymətində kifayət qədər bahalaşma var və hal-hazırda Brent markasının qiyməti 80 dollara yaxınlaşır, artıq 79 dollar 35 sentə satılır. Azerlight markası da bahalaşıb. Belə, son məlumatları təqdim etdik. Az öncə qeyd elədiyimiz kimi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi hazırda bir briefing keçirir və vətən müharibəsi iştirakçılarına veteran adının verilməsi, eləcə də onlara həmin vəsiqənin təqdimi istiqamətində geniş şəkildə suallar cavablandırılacaq. Məlum olduğu kimi, ölkəmizdə ölkə rəhbərinin tapşırığı ilə sosial yönümlü tədbirlər davam edir. Son həftələr, son aylar ərzində biz sizlərlə sıx görüşürük və bunun da əsas səbəbi ölkə başçısı tərəfindən yeni sənədlərin imzalanmasıdır, təsdiq edilməsidir. Bildiyiniz kimi 16 oktyabr tarixində ölkə başçısı tərəfindən yeni bir sərəncam imzalanmışdır. Həmin sərəncamın əsas məqsədi
Azərbaycan vətəndaşının, Azərbaycan xalqının sosial rifahının qorunması, yaxşılaşılması istiqamətində əlavə tədbirlərin görülməsidir və bu sərəncandan irəli gələrək bu həftələr, bu aylar ərzində sizin də şahid olduğunuz kimi yeni fərmanlar, yeni sərəncamlar imzalandı və bu həftə ərzində də yeni sənədlər imzalanır və istərdim ki, bugün sizinlə əsasən 4 istiqamət üzrə məlumat verim və bir daha hər birinizə təşəkkür edirəm ki, çox peşəkar şəkildə bu məlumatların ictimaiyyətə çatdırılmasında aktiv iştirak edirsiniz, operativ şəkildə bu məlumatları çatdırırsınız. Çünki bu vacib adımlardır, bu ölkə rəhbərliyinin ölkədə sosial islahların aparılmasına verdiyi böyük qayğı və diqqətin göstəricisidir və çox vacibdir ki, bu adımlar, bu artımlar peşəkarcasına vaxtında ictimaiyyətə çatdırılsın və düzgün çatdırılsın. Birinci istiqamət kimi əlbəttə ki, bizim fərəh və qürur yerimiz olan bizim zəfərimizdir və Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə şücaət göstərdi ordumuz, doğma torpaqlarımızı geri qaytardı və bu aylar, illər ərzində bildiyiniz kimi həm şəhid ailə üzvlərinə, həm müharibə əlilliyi olan şəxslərə, eyni zamanda müharibə veteranlarına, müharibə iştirakçılarına sosial dəstək tədbirləri həyata keçirildi. Eyni zamanda bu həftə ərzində Cənab Prezident tərəfindən yeni bir sərəncam imzalandı və sərəncama əsasən 27 sentyabr tarixindən 10 noyabrədək vətən müharibəsində döyüşlərdə iştirak etmiş müharibə iştirakçılarına müharibə veteranı adının verilməsidir. Bu adlar müvafiq hərbiçilərimizin xidmət keçdiyi orqanlar tərəfindən bu adlar veriləcək və 1 yanvar tarixindən bilirsiniz ki, bizim hərbi əməliyyatlarda müxtəlif qurumlarımız, güc struplarımız yaxından iştirak etmişdir və növbəti aylar ərzində, yanvar ayının ərzində müvafiq qurumlar öz nəzdində fəaliyyət göstərmiş hərbi qulluqçuların və digər bu döyüşlərdə iştirak etmiş şəxslərin adlarını Nazirlər Kabinetinə razılaşdırmaqla təsdiq edəcək bu adları, bu siyahları. Bundan sonra həmin şəxslərə vəsiqələr veriləcək və vəsiqələr veriləndən sonra onlar əsasında bu şəxslərin adları elektron sistem üzərindən Əmək və Əhali Sosial Müdafiə Nazirliyinə təqdim ediləcək və Nazirliyimiz həmin şəxslərə bu təqaüdləri ödəyəcək. Təqaüdlərin məbləği 80 manat olacaqdır. Vəsiqə almış şəxslər heç bir quruma vəsiqə alandan sonra bu təqaüdləri alması üçün müraciət etməli deyilər. Bu təqaüd aylıq təqaüdlərdir və müvafiq qurumlar ki, hansılar ki, öz nəzdində xidmət keçmiş şəxslərə bu adları, bu vəsiqələri verəcəklər, onların adlarını Zəfər elektron alt sistemi çərçivəsində bizim nazirliyə ötürəcəklər və nazirliyimiz ardıcıl şəkildə həmin şəxslərin adlarına müvafiq bankkartları açılacaq, həmin şəxslərə SMS-lər gedəcək və həmin vətəndaşlarımız bu vəsiqə kimdəki var, onlar banklara yaxınlaşarlar, o kartlarını götürə bilərlər, həmin kartlardan aylıq şəkildə, rahat bir şəkildə bu vəsaitlərdən istifadə edə biləcəklər. Düşünürük ki, bu eyni zamanda post-müharibə kontingentinə göstərilən qayğının, diqqətin bariz təzahürüdür. Çünki bildiyiniz kimi, post-müharibə kontingentinə bu müddət ərzində 47 mindən artıq sosial xidmətlər göstərilmişdir. Və bu 47 min sosial xidmətlərdən 20 mini sırf sosial ödənişlərə aiddir. Onlardan 15 mini şəhid ailə üzvlərinə ödənişlər həyata keçirilmişdir. Eyni zamanda müharibə əlilliyi olan şəxslərimiz də var, 2500-ə yaxınlaşır onların sayı, onlara da 5000 sosial ödəniş həyata keçirmişdir və düşünürük ki, müxtəlif kateqoriyalara aid, müxtəlif kontingentlərə aid, hansılar ki, bu vətən müharibəsində öz canlarından, öz qanlarından keçmişlər, əlbəttə ki, dövlət hər zaman onların yanındadır və sevindirici haldır ki, həm mənzil təminatı, həm avtomobil təminatı, sosial ödənişlər, məşğulluq tədbirləri, məsələn, məşğulluq tədbirlərini biz nəzər yetirsək, 8200 bizim belə vətəndaşımız bu müddət ərzində müxtəlif məşğulluq dəstək tədbirləri əhatə olunmuşdur. Bunlardan 5500-ü özünə məşğulluq tədbirlərinə cəlb edilmişdir, 2700-ü işlə təmin edilmişdir, yay aylarından məşğulluq marafonu başlamışdır, 600-dən artıq işə götürənimiz həmrəylik göstərərək bu məşğulluq marafonuna qoşulmuşdur
və 1200 şəhid ailə üzvü və qazilərimiz işlərlə təmin edilmişdir və bu sevindirici haldır ki, bu post-müharibə kontingentinə sosial dəstək tədbirləri yalnız sosial ödənişlər deyil, eyni zamanda mənzil, avtomobil, məşğulluq tədbirləri, bilirsiniz ki, reabilitasiya vasitələrinin də təqdim edilməsi davam edir. Cənab Prezident bu məsələ xüsusi önəm göstərir və bu müddət ərzində 183 qazimiz müasir protezlərlə təmin edilmişdir. Eyni zamanda 1000-dən artıq qazimiz reabilitasiya vasitələri ilə təqdim edilmişdir. 13000-ə yaxın reabilitasiya vasitələri təqdim edilmişdir bu kontingentə və düşünürük ki, bu kompleks yanaşma ilə post-müharibə kəsminə, post-müharibə təbəqəsinə aid şəxslərimiz maksimum dərəcə sosial dəstək tədbirlərindən faydalana biləcəklər. Digər bir vacib sərəncam sizi tanış etmək istərdim. Bu da az təminatlı ailələrə bir dəfəlik maddi yardımın edilməsidir. Hazırda ölkəmizdə ünvanlı sosial yardım alan şəxslərin sayı 47000 ailədir və ölkə başçısı tərəfindən imzalanmış sərəncamla bu ailələrin hər birinə bayram münasibəti ilə bir dəfəlik 100 manat məbləğində yardım göstəriləcəkdir. Əlbəttə ki, bu sosial yardımın göstərilməsi, biz əgər dinamikasına nəzər yetirsək, ilin əvvəlinə biz müqayisə etsək, biz görərik ki, ilin əvvəli müqayisədə bir ailə ödənilən məbləğlər 14% artım müşahidə olunur. Son 3 il ərzində isə bu artım 88%-dir. Düşünürük ki, ötən həftələr ərzində bilirsiniz ki, bir sıra müavinat təqaüdləri də artırılmışdır və bu artırılan müavinatlarından biri eyni zamanda bu az təminatlı ailələrdə olan bir yaşadakı uşaqlar idi və düşünürük ki, həm müavinatların artırılması, həm təqaüdlərin eyni zamanda bu bir dəfəli yardımın göstərilməsi bizim xüsusilə də həssas təbəqəyə aid vətəndaşlarımızı bayram qabağı sevindirəcəkdir, onların gəlirlərinə müsbət təsir edəcəkdir və növbəti illər ərzində də bu kəsimə aid, həssas təbəqəyə aid şəxslərin də gəlirləri, sosial rifahı düşünürük ki, diqqət mərkəzində olacaq. Çünki sırf bu məqsədlə bir dəfəlik yardıma ölkə başçısı tərəfinin tapşırığı ilə 4,8 milyon vəsait ayrılacaqdır. Eyni zamanda növbəti illər ərzində də düşünürük ki, bu istiqamətdə vacib addımlar atılacaq. Çünki bu addımları biz nəzərdən keçirdikdə çox vacib bir məqama nəzər yetirməliyikdir. Növbəti ilin büdcəsi yeni qəbul edilmişdir. Bu büdcə ilk dəfə olaraq rekord sayda sosial yönümlü xərclər nəzərdə tutur, 46%-a çatmışdır burada sosial xərclərin kəsimi və düşünürük ki, bu çərçivədə sosial artımlar üçün, sosial islahatlar üçün məhz 1,5 milyard manat vəsait nəzərdə tutulmuşdur və bu da 2,1 milyon vətəndaşımı əhatə edəcək və son aylar, həftələr ərzində bu sosial artımlar, sosial islahatların siz də şahidi olursunuz, ardıcıl şəkildə onlar həyata keçirilir. Növbəti bir vacib sənədlə sizi tanış eləmək istərdim. Bu da ki, Azərbaycanda minimum pensiyanın artırılmasıdır. Minimum pensiya 20% artırılaraq 200 manatdan 240 manata çatdırılır. Bu da vacib bir sosial islahatdır. Çünki 65 min vətəndaşımıza təsir edəcək və növbəti mərhələdə biz də görəcəyik ki, Azərbaycanda sosial minimumların artırılması baxımından bu çox vacibdir. Çünki bu artımla düşünürük ki, pensiyalar üçün yaşayış minimum müəyyən edilmişdir və bu minimum pensiya artılara 36% həmin yaşayış minimum üstələyəcək. Bilirsiniz ki, ötən həftələr ərzində minimum əmək haqqı da artırılmışdır və 300 manata çatdırılmışdır. Burada da bir 20%-lik artımdan söhbət gedirdi və minimum əmək haqqının artılması da öz növbəsində yaşayış minimum üzərində 43%-lik artım deməkdir. Bu da o deməkdir ki, sosial artımlar, sosial addımlar və sosial yönümlü tədbirlər Azərbaycanda ilk növbədə ən həssas təbəqəyə aid, həm pensiyacılar, həm əsas təminatlar, həm ahıl şəxslərimiz bunların sosial rifahının gücləndirilməsi üçün vacib addımlardan biri olacaq. Artırılan müavinat təqaüdləri də biz nəzər yetirsək, bəzi hallarda bizim bəzi vətəndaşlarımız onlar
pensiya belə deyək, hüququ qazana bilmirlər. Amma son müavinət təqaüdlərinin artımında bilirsiniz ki, yaşa görə müavinət də artırılmışdı. 130 manatdan 180 manata çatdırılmışdı. Ona görə düşünürük ki, bu islahatlar çərçivəsində həm pensiya hüququ qazanan, həm pensiya hüququ qazana bilməyən, amma eyni zamanda axıl şəxslərimizi əhatə edəcək və beləliklə də bu sosial artımlar daha geniş kütlələri əhatə edəcək və onların töhfəsini bir çox vətəndaşlarımız görəcək. 2018-19-cu ildə sosial islahatlar ilk belə deyək, mərhələsi idi. Həmin vaxtı cənab prezidentin tapşırığı ilə 3 milyard manatlıq bir maliyyə zərfi, maliyyə yükü ayrılmasına dair tapşırıq verildi və həmin islahat çərçivəsində 40% əhalimiz bundan faydalandı, əhatə olundu və düşünürük ki, növbəti mərhələdə də bu sosial artımlar davam edəcək. Çünki sosial ödənişlərə biz nəzər yetirsək, son 3-4 il ərzində sırf sosial ödənişlərin məbləği 60% artmışdır. Hazırda 6,4 milyon manata çatır və burada da 1,5 milyardı sırf pensiyalara aiddir. Bununla da yanaşı biz görürük ki, həm orta aylıq pensiya son dövrdə, son 3 il ərzində 60% artmışdır. Orta aylıq əmək haqqı 40% artmışdır və düşünürük ki, müxtəlif istiqamətlər üzrə aparılan bu addımlar çox vacibdir. Onlar ardıcıl şəkildə həyata keçirilməlidir və dayanıqlı şəkildə də sosial rifahın yüksəlməsinə müsbət təsir edəcək. Həmçinin bu həftə ərzində digər bir vacib sənəd də imzalanmışdır. Bu da dövlət icbari şəxsi sığorta haqqısındadır. İmzalanmış, cənab prezident tərəfindən təsdiq edilmiş bu yeni qanuna əsasən bu sahədə səlahiyyətlər 1 yanvar tarixindən Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyinə verilir. Belə ki, bu sahədə fəaliyyətin və işlərin təşkili Dövlət Sosial Müdafiə Fondu tərəfindən həyata keçiriləcək və düşünürük ki, 1 yanvar tarixindən bu sahədə də siz köklü islahatların, köklü dəyişikliklərin şahidi olasınız. Belə ki, əsas yeniliklərdən biri o olacaq ki, burada uçot sistemi tətbiq ediləcək. Bu da imkan verəcək ki, həm inzibatçılıq yaxşılaşdırılsın, eyni zamanda da göstərilən xidmətlərin keyfiyyəti artırılacaq. Düşünürük ki, bunun aparılması üçün yığım prinsipindən də istifadə olunacaq. Paralel olaraq da aparılan əməliyyatlar, işin təşkili elektron platformalar üzərindən təşkil edəcək. Bu da imkan verəcək ki, bu iş həm müasir, həm operativ, həm şəffaf şəkildə təşkil edilsin. Xidmətlər əsasən bizim müraciətlər və aparılan əməliyyatlar vətəndaşlarla daha çox təmas nöqtəsi kimi dost mərkəzləri üzərindən aparılacaq. Bu da çox vacibdir. Bilirsiniz ki, bizim dost mərkəzlərimiz hazırda Bakının bir çox rayonlarını artıq əhatə etmişdir və növbəti mərhələrdə də regionlara çıxacaq və düşünürük ki, sırf burada vətəndaş məmnunluğu yüksəkdir və düşünürük ki, bu yeni sahədə də vətəndaş məmnunluğun təmin edilməsi əsas prioritetlərdən biridir və düşünürük ki, növbəti addımlarda da bu vacib rol oynayacaq. Qeyd etmək istədiyim əsas 4 yeni sənədlər bunlar idi, amma bilirsiniz ki, son həftələr ərzində biz həm minimum əmək haqqı, eyni zamanda vahid tarif cədvəli üzrə əmək haqqlarının qaldırılması, müəllimlərin və təhsil işçilərinin də maaşları qaldırıldı, bilirsiniz ki, 20-30-40% civarında və burada da biz baxsaq kontingentlərə, AT dairəsində biz görərik ki, məsələn, əmək haqqının artırılması təqribən 1 milyon vətəndaşımızı əhatə etdi. Müavinət təqaüdlərə nəzər yetirsək, burada əhatə dairəsi 700 min vətəndaşımızdan gedir. Eyni zamanda paralel olaraq biz gördük ki, 1-ci Qarabağ müharibəsi zamanı xəsarət almış hərbiçilərimizin də birdəfəlik ödəmələri həyata keçirildi. Ötən həftə ərzində cənab prezident tərəfindən yeni bir sənəd imzalandı və bu sənədə əsasən 2018-ci ildə bilirsiniz ki, şəhid ailə üzvləri vaxtı ilə sığorta ödənişləri almayanlar, onlar 11 min manat məbləğində öz sığorta ödənişləri aldılar. Amma bu müddət ərzindəki sığorta, sırf bu hərbiçilərin sığortası ilə bağlı qanunvericilik 97-ci ildən qüvvə mindiyi üçün 1-ci Qarabağ müharibəsi zamanı xəsarət almış hərbiçilərimiz öz sığorta ödənişini ala bilməmişdilər və beləliklə cənab prezident tərəfindən atılmış bu addım, imzalanmış bu sənəd imkan verdi ki, eyni zamanda 1-ci Qarabağ müharibəsi zamanı xəsarət almış
yaralanma, kontuziya, travma almış şəxslərimiz də onlar da öz belə deyək, sığorta ödənişlərini, yəni bir dəfəlik ödəniş kimi bunlar arasında birinci dərəcələr 8800, ikinci dərəcəli əlilliyi olanlar 6600, üçüncü dərəcə olanlar 4400 manat məbləğində öz ödəmələrini aldılar və hazırda bu sənədlə komissiya təsis edib, komissiyada həm Əmək Nazirliyi, Ədliyyə Nazirliyi, eyni zamanda güc strukturları təmsil olunur və növbəti 2 ay ərzində bu ödənişi alacaq şəxslər müəyyən ediləcəkdir. Beləliklə çalışdım, əsasən bu sənədlər haqqında sizə tam məlumat verim. Əgər hər hansı bir sual olarsa, şad olaram, onları cavablandım. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin mavini bir sıra məqamlara şərh gətirdi və eyni zamanda bu ilin əsas sosial müdafiə strategiyası gələn il üzrə əsas hədəfləri də çatdırdı və yeri gəlmişən bir məsələ də xüsusilə vurğulandı ki, bu yəqin ki, veteranlarımız üçün çox diqqətli izləyəcəyi bir məsələdir. Müharibə veteranı adı ilə vəsiqə alanlardan hər hansı bir quruma müraciət etməyə ehtiyac olmayacaq və yanvar ayının birindən etibarən artıq onların təqaüdləri hesablanacaq. Və sadəcə kartlarının olması kifayətdir söylədi və qeyd elədi ki, bir daha vurğuladı ki, 80 manat müəyyən edilib bu məbləğ, yəni təqaüd müharibədə, vətən müharibəsində iştirak edən şəxslər üçün, veteranlar üçün. Təbii ki, həm də Milli Məclisin iclası keçirilir hazırda. Biz elə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin gördüyü işlərlə bağlı ötən gündə sizə geniş şəkildə məlumat verdiyimiz üçün, nazir müavini ilə həm söhbət olduğumuz üçün bu məsələni kənara qoyub, digər mövzulara da toxunmaq istəyirik və Milli Məclisdə hazırda iclas keçirilir və bir sıra problemlər gündəmə gətirilib. İstəyərdik onları da diqqətinizə çatdıraq. Milli Məclisin sədri Fazil Mustafa, daha doğrusu Milli Məclisin deputatı Fazil Mustafa parlamentin bugün keçirilən iclasında tıxac məsələsinə toxunub və söyləyib ki, Bakıda hər gün 1 milyona yaxın insan, o cümlədən deputatlar 2-3 saat tıxacda qalırlar və bu doğru idarə etmənin olmamasından qaynaqlanır. Bildirib ki, aidiyyəti qurumlar bu məsələnin gələn il həlli ilə bağlı ictimaiyyətə söz verməlidirlər. Bugün Bakıda parklanma sistemi həll olunmayıb və bu problem hələ də qalmaqdadır. Bir məmurun iş saatı 9-da başlayırsa, o saat 7-dən evdən çıxır və biz 2022-ci ili Bakı şəhərinin xilası ili kimi qeyd eləməliyik, qiymətləndirməliyik. Bu problemin həlli ilə bağlı yol xəritəsi təqdim olunmalıdır. Doğrudur, Fazil bəy daha çox məmurlardan danışıb, amma bu elə hər birimizin həyatına təsir göstərir. Yəni, demək olar ki, gündəlik olaraq hər kəs, xüsusilə də 9-da və yaxud da 10-da işdə olmalı olan şəxslər saatlarla tıxacda qalmalı olurlar. Dünən də demək olar ki, Bakının son illərdə müşahidə olunan ən böyük tıxacı yaşanırdı. Hər kəs 2 saat, 3 saat yollarda qalmışdı və xüsusilə də mərkəz küçələrdə, bəzi ərazilərdə bu daha çox müşahidə edilirdi. Milli Məclisin plenar iclasında eyni zamanda digər sosial məsələlər də deputatlar tərəfindən səsləndirdi və Milli Məclisin üzvü Məlahət xanım İbrahim qızından da çox maraqlı bir açıqlama gəldi və o qeyd edir ki, ümid edir ki, 2016-cı ildə baş verən aprel döyüşlərində iştirak edən şəxslər də veteran adı alacaq və onlara təqaüdlər təyin olunacaqlar və tövsiyə edib ki, Nazirlər Kabinetinin müvafiq şöbəsi bununla bağlı bir iş aparsın. Əslində, kifayət qədər maraqlı bir açıqlamadır, çünki vətən müharibəsinin iştirakçılarına veteran adı verilib və onlara o vəsiqə də təqdim olunacaq, aylıq təqaüdlər də veriləcək və təklif ondan ibarətdir ki, aprel döyüşlərinin iştirakçılarına da eyni imkanlar yaradılsın. Keçək digər mövzumuzun müzakirəsinə, Rasim, əgər yeni bir xəbərin yoxdursa, çünki anonsunu da etmişdik ki, Birləşmiş Ştatlar Prezidenti Joe Biden və Rusiya Prezidenti Vladimir Putin bugün axşam telefonla danışacaqlar. Dekabrın 7-sində video formatda bir görüş olmuşdu, xatırlayırsınızsa. Burada da ümumi mövzular müzakirəyə çıxarılmışdı, amma bugünlərdə yenə də həm Birləşmiş Ştatlar mətbuatında kifayət qədər sərt açıqlamalar müşahidə edirik Rusiya ilə bağlı, digər tərəfdən Rusiya da eyni açıqlamalarla çıxış edir. Bu görüşdə, xüsusilə də bu telefon danışığında hansı məsələlər müzakirə ediləcək, bu istiqamətdə danışacaq. Ukrayna ilə bağlı, Ukrayna ilə bağlı hansı məsələlərin gündəmə gətirilməsi gözlənilir, müharibə təhlükəsi nə qədərdir, çalışacaq ki, müzakirə eləyək və studiyamızın qonağı var. Qonağımız siyasi və hüquq araşdırmalar mərkəzinin rəhbəri Xəyal müəllim Bəşirovdur. Buyurun.
hoş gördük. Salamlayırıq sizi iki uzar səhərdən. Əsas müzakirə mövzusu bugün gecə saatlarında baş tutacaq. İki ölkə liderlərinin telefon söhbəti olacaq. Amma ilkin olaraq öncədən bir situasiyanı dəyərləndirək. Bugün Amerika-Ukrayna, Amerika-Qərb münasibətləri hansı səmtdədir? Hansı səmtdə inkişaf edir? Çox sağ olun, təşəkkür edirəm. İlk öncə Azərbaycan xalqını qarşıdan gələn Dünya Azərbaycanlarının Həmrəylik Günü və eyni zamanda Yeni İl münasibəti ilə təbrik etmək istəyirəm. Daha sonra mövzuya gəldikdə isə qeyd edim ki, həqiqətən də dünyada bugün qütbləşmə prosesini nəzərə alsaq, bugün ən həssas mövzulardan biri də Ukrayna məsələsidir və belə deyək, dünyanın super gücləri olan Amerika Birləşmiş Ştatları ilə digər bir super güc olan, nə qədər iqtisadi cəhətdən zəif olsa da, hər bir halda dünyada bugün super güc kimi qəbul edilən Rusiya Federasiyası arasında qırmızı xətt kimi Ukrayna mövzusunu nəzərə almaq olar. Çünki bugün Amerika Birləşmiş Ştatlarının dövlət başçısı ilə Rusiya dövlətinin başçısının hər hansı bir təmasları, görüşləri, telefon danışıqları və digər məqamlarla bağlı təmasları bütün dünyaya bəyan edir ki, burada bir sıra mövzularla yanaşı ən prioritet mövzu Ukrayna mövzusu olacaq. Çünki belə deyək, sizin verdiyiniz konkret sualla bağlı qeyd edim ki, Amerika Birləşmiş Ştatları bugün NATO ilə, o cümlədən də özünün qərb müttəfiqləri ilə bir sıra məqamlarda təbii ki, özlərinin daxilində müəyyən fikir haçalanması, fikir ayrılıqları olsa da, amma bəzi məqamlarla bağlı və o cümlədən də Ukrayna mövzusu ilə bağlı bir mənalı şəkildə fikir birliyi, fikir həmrəyliyi var onlar arasında. Çünki Ukrayna məsələsi az öncə qeyd etdiyim kimi Amerika Birləşmiş Ştatları üçün Rusiyaya münasibətdə, ümumilikdə, şərqə münasibətdə qırmızı xətlərdən və əsas qırmızı xətlərdən biridir. Düşünürəm ki, bu eyni zamanda qərbə münasibətdə Rusiya üçün də qırmızı xəttdir Ukrayna mövzusu və hər bir halda bir sıra məqamlarda bu məsələdə nə Rusiya, nə də Amerika Birləşmiş Ştatları, o cümlədən də qərb dövlətləri heç bir kompromisə getmək istəmirlər və məhz bu kompromisə getmək istəməməyin nəticəsidir ki, 2014-cü ildən bu günə qədər artıq 8 ilə yaxın bir müddətdir ki, bu mövzu hələ də gərgin olaraq qalır və heç bir irəliləyiş, yəni onun həlli istiqamətində hər hansı bir irəliləyiş əldə edilməyir. Xəyal bəy, təbii ki, daha öncə də bu mövzu gərgin olaraq qalıb, amma indiki mərhələdə söhbət müharibədən gedir. Yəni, ən azından Birləşmiş Ştatların Kəşfiyyat İdarəsi ciddi şəkildə söylüyür ki, Rusiya müharibəyə hazırlaşır və hər dəfə də ordusunun sayını həmin istiqamətdə daha da artırır. Amma Rusiyanın da açıqlamaları eyni ilə olduğu kimidir. Yəni, NATO öz hərbçilərini sərhədə yerləşdir Rusiyanın və bunun qarşısı alınmalıdır. Bugün saat 23:30-da telefon danışığı baş tutacaq Moskva saadı ilə. Bundan öncə də dekabrın 7-sində biz bir video bağlantı formatında görüşü müşahidə etmişdik. Orada hər hansı bir ciddi nəticələrin olmayacağına dair öncədən də proqnozlar verilmişdi. Sadəcə müzakirə aparılacaq. Bəs bu dəfə hansı məsələ müzakirəyə çıxarıla bilər? Təbii ki, Ukrayna üzərindən bir müzakirənin aparılacağını ehtimal eləyirik. Amma daha detallı şəkildə sizcə hansısa bir razılıq əldə oluna bilərmi və yaxud da bir yumşaldılmalara gedilə bilərmi az da olsa? Amerika Birləşmiş Ştatlarının hazır ki, Prezident Administrasiyasının rəhbəri Joseph Biden hakimiyyətə gəlməsindən sonra konkret olaraq Ukrayna mövzusunda Amerika Birləşmiş Ştatları ilə Rusiyanın təmasları sıx və intensiv şəkildə davam etdirilir. Yəqin ki, xatırlayırsınız ki, ilk dəfə bu ilin 16 iyununda Cenevrədə Amerika Birləşmiş Ştatları ilə Joseph Biden arasında ilk görüş baş tutdu, canlı görüş baş tutdu və həmin o görüşdə konkret belə deyim, mövzularla bağlı razılaşmalar olmasa da bir sıra məqamlarla bağlı fikir birliyi oldu və o istiqamətdə müəyyən proseslərin davam etdirilməsi ilə bağlı razılıq əldə edildi. Amma sizin qeyd etdiyiniz kimi müharibənin reallaşması istiqamətində fikirlərimi bildirim ki, təbii ki, bu mənim subyektiv fikirlərimdir, amma hər bir halda Rusiya ilə Amerika Birləşmiş Ştatları arasında və o cümlədən də NATO arasında, Ukrayna mövzusunda konkret real müharibənin gerçəkləşməsinin fikrin tərəfdarı deyiləm. Təbii ki, müəyyən Rusiya ilə Ukrayna arasında müəyyən lokal qarşıdurmaların baş verməsi mümkündür. Amma hər bir halda bugün NATO və Amerika Birləşmiş Ştatları Ukraynaya görə Rusiya ilə konkret müharibə aparması qeyri-real görünür. İlk öncə onu diqqətə çatdıraq ki, Ukrayna NATO-nun üzvü deyil və Gürcüstan ssenarisinə uyğun olaraq 2008-ci ildə Gürcüstanda baş verən hadisələrə uyğun Gürcüstanın
zaman zaman NATO'ya qəbul edilməsi ilə bağlı fikirlər səsləndirirdi. Amma bugünə qədər 13 illik müddət ərzində Gürcüstanın NATO'ya qəbul edilməsinin şahidi olmadıq. Eyni senaryonun Ukrayna ilə də davam ediləcəyini mən düşünürəm. Düşünürəm ki, bu məsələdə sadəcə Rusiyaya təsir göstərilməsi üçün Ukraynanın NATO'ya qəbul edilməsi ilə bağlı fikirlər səsləndirilir. Amma hər bir halda onu nəzərə alaq ki, bugün NATO yarandığı 49-cu ildən bugünə qədər heç bir real müharibədə iştirak etməyib. Sadəcə müəyyən məqamlarla bağlı özünün hərbi birləşmələrinə aid olan dövlətlərin silahlı qüvvələri ilə bəzi məqamlarda belə deyim, bombardmanlar həyata keçirib, amma konkret olaraq real müharibələr aparmayıb və bu məsələdə də real müharibənin olacağını düşünmürəm və hesab edirəm ki, bu müzakirələr yalnız danışıqlar yolu ilə həllini tapa bilər, amma hər bir halda nəzərə alaq ki, məhz o NATO-ya qəbul edilməsi ilə bağlı fikirlərin səsləndirilməsi Rusiya tərəfini, konkret olaraq Rusiya dövlətinin başçısı Vladimir Putini müəyyən qədər hiddətləndirir, qəzəbləndirir və Rusiya administrasiyası məhz buna görə də həmin o silahlı birləşmələrinin Ukrayna ilə sərhədlərə yerləşdirilməsi addımlarını atır ki, Ukrayna və o cümlədən də Qərb dövlətləri və habelə Amerika Birləşmiş Ştatları bu fikirlərindən yayınsınlar. Xəyal bəy, Rusiya Azərbaycan ilə Ermənistan arasındakı danışıqlarda bir vasitəsi qismində iştirak edir və dünən elə bu ölkənin Xarici İşlər Nazirinin müavini Rudenkodan bir açıqlama gəldi. O qeyd elədi ki, biz Ankara ilə Yerevan arasında da dialoqun ortaya gəlməsinə, danışıqların aparılmasına da bir vasitəçi ola bilərik. Söhbət hansı vasitəçilikdən gedir və iki ölkə arasında da Ermənistan-Türkiyə münasibətlərinin yaxşılaşmasında Rusiyanın əsas istəyi nədir? Bilirsiniz, əslində bu bizim də yürütdüyümüz siyasətin və Azərbaycan dövlətinin maraqlarına və mənafələrinə xidmətidir. Çünki Azərbaycanla Ermənistan arasında bugün müzakirələri aparan, siyasi diplomatik müstəvidə müzakirələri aparan mövzularla bağlı platformaların genişləndirilməsi təbii ki, Azərbaycan dövlətində maraqlarına uyğundur. Çünki biz 30 ilə yaxın bir müddət ərzində keçmiş münaqişənin qüvvədə olduğu dövrdə Türkiyə dövlətinin bir mənalı şərtinin şahidi olmuşuq ki, Türkiyə dövləti Ermənistana, özünün Ermənistanla sərhədlərinin açılmasına və Ermənistanla Türkiyə münasibətlərinin normallaşdırılmasına yalnız bir şərtlə Azərbaycan-Ermənistan arasında mövcud olan o keçmiş Qarabağ münaqişəsinin həlli və Azərbaycanın ərazi bütövlüyünün, sərhədlərin toxunulmazlığının təmin olunması prosesindən sonra mümkün olacağını diqqətə çatdırıb. Mən düşünürəm ki, Türkiyə dövlətinin mövqeyi bu istiqamətdə dəyişməyib ki, əslində biraz da güclənib və Türkiyə dövləti bu mövqeyini 2-ci Qarabağ müharibəsi dönəmində və ondan sonra baş verən bütün proseslərdə bir daha diqqətə çatdırıb və ortaya qoyub. Mən düşünürəm ki, Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması platformasının yaradılması və bu məsələdə Rusiya dövlətinin təşəbbüs göstərməsi əslində Azərbaycanın 2-ci Qarabağ müharibəsindən sonra regionda reallığı dəyişməsi və Türkiyə dövlətinin bu proseslərə aktiv şəkildə cəlb edilməsi istiqamətində atılan o həmin o addıma təkan verəcək. Düşünürəm ki, Türkiyənin də Ermənistanla həmin o münasibətlərinin, yəni Türkiyə dövlətinin, biz bilirik ki, yəqin xatırlayırsınız ki, Türkiyə dövləti ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması istiqamətində elçilər müəyyən edildi bir müddət öncə və bu müzakirələrin aparılması və Rusiya dövlətinin də bu məsələdə təşəbbüs göstərməsi, vasitəçilik etməsi bir daha sübut edir ki, həmin o münasibətlərin normallaşdırılması birmənalı olaraq Azərbaycanla Ermənistan arasında bugün siyasi və diplomatik müstəvidə gedən danışıqların taleyindən asılı olacaq. Türkiyə ilə yaxınlaşma Ermənistan-Rusiya münasibətlərinə necə təsir göstərəcək? Əslində bu məsələdə Rusiyanın təşəbbüs göstərməsi, vasitəçilik etməsi və bu prosesdə aktiv şəkildə iştirak etməsi mən düşünmürəm ki, Rusiya dövlətinin maraqlarına zidd olar. Əslində Rusiya dövləti artıq şahidi olur ki, bu proses onsuz da reallaşacaq. Hər bir halda Rusiya dövləti bu məsələdə təşəbbüs göstərsə də, göstərməsə də, vasitəçilik etsə də, etməsə də, Türkiyə ilə Ermənistan arasında bu münasibətlər normallaşma istiqamətində gedəcək və bu müzakirələr aparılacaq. Ona görə də düşünürəm ki, Rusiya dövlətinin bu təşəbbüsü, Rusiya dövlətinin bu vasitəçilik etmək istəyi bir daha onu sübut edir ki, Rusiya bu proseslərin özünün nəzarətindən kənarda olmaması iddiasındadır və istəyindədir. Düşünürəm ki, hər bir halda bu proseslərdə Rusiyanın iştirak edib etməməsindən asılı olmayaraq bu proseslərin reallaşması gələcəkdə Azərbaycanın regionda təmin etmək istədiyi sülhün, təhlükəsizliyin, sabitliyin və dayanıqlı iqtisadi inkişafın
təmin olunması istiqamətində real addımları özündə ehtiva edəcəkdir. Rusiyanın vasitəçi olmaq məsələsinə toxunduz və təbii ki, həm Rudenkadan açıqlama gəldi, həm Maria Zaxarovadan açıqlama gəldi. Türkiyə və Ermənistanın münasibətlərinin normallaşması əslində regiondakı bir çox sahələrdə sağlamlaşmaya təkan verəcək söylədilər. Digər tərəfdən isə indiki mərhələdə Ermənistan və Türkiyə arasında hər hansı bir vasitəçinin olmasına ehtiyac var mı? Bu daha çox Rusiyanın özünü regionda bir daha təsdiqləmə səyləridir, yoxsa sadəcə doğrudan da münasibətlərin sağlamlaşdırılmasında düşünür ki, özünün rolu böyük ola bilər? Çünki daha öncə biz Türkiyədən də bir açıqlama eşitmişdik ki, əslində vasitəçiyə ehtiyac olmadığı söylənilmişdi. Bugün rəsmi Ankara buna ehtiyac duyur mu? Bilirsiniz, əslində mən belə düşünürəm ki, burada təşəbbüs Rusiyadan gəlirsə, bu istək Rusiyanın istəyidir. Əslində heç də hesab etmək olmaz ki, Türkiyə bu məsələdə, Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması istiqamətində hər hansı bir üçüncü tərəfin iştirakına və vasitəçiliyinə ehtiyacı yoxdur. Amma hər bir halda nəzərə alaq ki, Ermənistan tərəfi Rusiyanın istəsək də istəməsək də bu bir reallıqdır ki, Rusiyanın forpostudur. Ermənistan bu günə qədər Rusiyanın, o cümlədən də özünün qəlb dəstəkçilərinin icazəsi və razılığı olmadan heç bir addımı atmır və bu proses bugün də davam etməkdədir. Mən düşünürəm ki, Ermənistan dövləti konkret olaraq bugün müəyyən müddət öncə müəyyən gərginliklərin olduğu Nikol Paşinyan Rusiya ilə Ermənistan arasında müəyyən gərginliklərin olmasına səbəb olmuş Nikol Paşinyan bugün Rusiyaya özünün sədaqətini nümayiş etdirmək üçün Rusiyanın vasitəçiliyinin təmin olunmasına çalışır. Əslində bu Ermənistanın da istəyidir. Təbii ki, burada Türkiyənin istəyindən söhbət gedə bilməz. Çünki Türkiyə bu təşəbbüsdə bulunmayıb, Türkiyə dövlətinin belə bir istəyi olmayıb. Amma hər bir halda nəzərə alaq ki, bu Ermənistanın qeyri-rəsmi istəyi nəticəsində Rusiyanın bir təşəbbüsüdür ki, ortaya qoyulub və bir dolayı yollar Ermənistan rəhbərliyi bu yolla Ermənistanın Rusiyaya sədaqətini nümayiş etdirməyə çalışır. Təşəkkürümüzü bildirik sizə. Xəyal bəy, minnətdarıq studiyamızın qonağı olduğunuz üçün uğurlar arzuluyoruq. Çox sağ olun. Belə, dəyərli izləyicilərimiz, siyasi gündəmdə olan bəzi məsələlərə dair müzakirə apardıq. Yeni bir məlumat var, onu da diqqətinizə çatdırmaq istəyirik. Alov güllələrinin qarşısında qaz sızmasından partlayış olub və ilkin məlumata görə xəsarət alanlar var. Hazırda biz həmin fotoları ekranlara gətirmişik və Səbail rayonunda baş verib hadisə. Verilən məlumata əsasən 2 nəfər xəsarət alıb və göründüyü kimi avtomobillərə də ciddi ziyan dəyib. İlkin məlumatlara görə partlayış qaz sızmasından olub. Və hadisə zamanı bir neçə avtomobilə də ciddi ziyan dəyib. APA İnformasiya Agentliyi bu barədə məlumat yayıb. Bəli, bu barədə biz sizə xəbərləri çatdırdıq və yenə çatdırmaqda davam edəcəyik və eyni zamanda digər bir xəbərlərimiz də var. Onları da istəyirdik ki, qısa olaraq biz sizə təqdim edək və bağlantılarımız da olacaq. Bağlantımız da olacaq. Təbii ki, artıq bir gün qalıb bayrama və müxtəlif ərazilərdə də müəyyən tədbirlər görülür və şəhərdə bayram əhval ruhiyyəsi yaradılır. Hazırda səhv etmirəmsə, əməkdaşımız Faik Kərimoğlu bulvardadır və bizə görüntüləri təqdim eləyəcək yeni məlumatları var. Faik, bir daha salam. Salam, Faik. Bir daha hər vaxtınız xeyir olsun. Hər ikinizi yenidən salamlayıram. Faik, dəniz kənarı bulvarda qışa hazırlıq, yeni ilə hazırlıq necə gedir? Bəli, Rasim, vətəndaşlarımızın, şəhər sakinlərinin məhz yeni ildə ən çox ziyarət etdiyi məkanlardan biri də elə Dənizkənarı bulvardır və Dənizkənarı bulvar da artıq yeni ili qarşılamağa hazırdır. Düzdür, hazırda insan sıxlığı müşahidə olunmur burada. Ərazidə biz hazırda konsert proqramlarının keçirildiyi yerdə dayanmışıq. Burada da yeni il əhval ruhiyyəsi yaradılıb. İndi istəyirəm ki, tamaşaçılarımıza burada yaradılan şəraitlə tanış eləyək və könüllərindən keçərsə axşam saatlarında, günün müəyyən saatlarında gəlib buranı ziyarət edə bilərlər. Bax, hazırda yanında dayandığım retro bir maşında yeni il əhval ruhiyyəsi ilə hazırlanıb, sadəcə burada dayanıb şəkil çəkdirmək üçün saxlanılıb. Digər bir istiqamətdə isə uşaqların da əyləncəsinə səbəb olacaq, uşaqların da marağına səbəb olacaq daha doğrusu. Bir yeni il atributu var, məhz bu da şəkil çəkdirmək üçün, belə deyək, şəhər sakinlərinin, bura gələn şəxslərin ixtiyarına verilib. Eyni zamanda burada müxtəlif yemək
məhsullarını elde etmək, yemək mümkündür. Təbii ki, burada da ayaqüstü yeməklərdən söhbət gedir. Uşaqların əyləncəsinə daha çox yer ayrılıb. Uşaqların əyləncəsi üçün müxtəlif oyuncaqlar satılır. Onların qiymətləri də maraqlandım az öncə. İndi istəyirəm ki, tamaşaçılarımıza onların qiymətləri ilə bağlı da məlumatları çatdıraq. Məsələn, əl işləri var. Öncə oyuncaqlara keçməmişdən əvvəl əl işləri. Hansı ki, ölkəmizə bu günlərdə, xüsusən də bu bayram günlərində gələcək turistlərin marağına səbəb olacaq əl işləri var. Həmin əl işlərinin qiymətləri 5 manatdan başlayır və müxtəlif qiymətlərə qədər, hətta 30 manata, 50 manata qədər gedib çıxır. Bax, hazırda əl işlərinin satıldığı bir köşkün yanındayıq, belə demək mümkündürsə. Məsələn, buradan əl işlərini, müxtəlif əl işlərini əldə etmək mümkündür. Qiymətlərini məsələn göstərmək istəyirəm sizə. Məsələn, bu əl işinin qiyməti 15 manatdır. Digər bir əl işini göstərək, məsələn, milli alətlərimizdən olan bir tar 20 manatdır, daha doğrusu üzr istəyirəm. 20 manata buradan turistlərimiz gəlib bunları əldə edə bilərlər. Kiçik əşyaların qiymətləri üzərində yazılmayıb, amma az öncə mənə məlumat verdilər ki, bunlar da 5 manatdan başdır qiymətləri. Bakının simvolu və Bakının belə deyək, simvolik üzərində Bakı rəsmləri həkk olunan kiçik əşyaların qiymətləri də 5 manatdan başlayır. Digər bir tərəfdə isə uşaqlar üçün vasitələr, uşaqları əyləndirən vasitələr satılır. Təbii ki, bunlar da bunlarla bağlı da tamaşaçılarımıza düşünürəm ki, məlumat verməyimiz doğru olardı. Çünki bura uşaqları ilə gələn şəxslər məhz sırf uşaqlarının zövqünü oxşamaq üçün bayramda onları daha çox sevindirmək üçün onlara yəqin ki, buradan oyuncaqlar da alacaqlar və oyuncaqların qiymətlərini sizlə paylaşmaq istəyirik. Həmkarım İlhamdan indi xahiş edəcəm ki, yaxınlaşsın. Zəhmət olmasa bizə oyuncaqların qiymətini paylaşardınız. Nəyi neçə satırsınız? Məsələn, burada şarlar görürəm. Zəhmət olmasa bizə yaxınlaşardınız. Burada şarlar görürəm. Bu şarların qiymətləri neçədir? Bax, tamaşaçılarımıza. 1 manatdır. İndirimli bəzəkli şarlardır, yenilə aid. Digər əşyalara keçək. Məsələn, burada da yeni ili simvolizə edən. Bəli, endirimdədir bunlar. 20 manatdan başlayır. 5 manata qədər olan qarşıləcəklərdir. Digər istiqamətdə mən silikon, belə deyək, belə demək mümkündürsə, silikon əşyalar görəm. Onların qiymətləri neçədir? Bunların qiymətləri 10 manatdan başlayır, 30 manata qədər. Hər film qəhrəmanları var. Onlar neçədir? Bunlar 20 manata. 20 manatadır, bəli. Bəli, Rasim və Çinarə, biz uşaqlar üçün də uşaqların əyləncəsini təşkil edəcək oyuncaqların da satışı ilə maraqlandıq burada. Təbii ki, bulvar ərazisində yeniliklər, yeni ilə bağlı hazırlıqlar bundan bitmir. Bura gələn insanlar böyük bir yolka ağacı ilə qarşılaşacaqlar, böyük bir küknar ağacı ilə qarşılaşacaqlar. Təbii ki, bu da simvolik olaraq hazırlanıb. Təbii küknar ağacları da burada var, bəzədilib üzərləri. Biz sizə bulvardakı ab-havanı az da olsa çatdırmağa çalışdıq. Söz sizdədir. Bəyək, sənə minnətdarıq. Qiymətləri də təqdim elədi. Rəsim, mənim fikrimcə qiymətlər biraz bahadır. Doğrudur, bəziləri əl işləridir. Bu səbəbdən də qiymətlərin bah olmasını anlamaq olar. Amma kiçik aksesuarların qiymətinin 5 manat olması və yaxud da çox kiçik oyuncaqların 20 manat olması biraz düşünürəm ki, bahadır. Dəniz kənarı bulvardır, parkdır. Yəqin ki, burada qiymətlər digər bazarlarla müqayisədə bax olacaq. Onlar yəqin ki, həm də xarici turistlərə də hesablayıblar ki, turistlər daxil gələcək. Cəlb etmək istəyirsə. Amma qiymətlər həqiqətən də yüksəkdir. Təkcə bu deyil, biraz əvvəl keçilə bazarına elə faiq də bir bağlantı elədi. Orada qiymətlərə də öz münasibətin bilir. Həqiqətən bağlaşma ötənilə müqayisədə görünür, hiss olunur. Təbii ki, həmin əraziyə gedən valideynlər də bəzi hallarda məcburdurlar ki, oyuncaqları alsınlar. Bu səbəbdən də bu qiymətlər mütləq nəzərə alınmalıdır. Çünki hər ailənin büdcəsinə uyğun deyil. Bu səbəbdən də xüsusilə də diqqətdə saxlanılmalıdır. Həmin dənizkənarı bulvarda da olan oyuncaqların qiymətləri, digər əl işlərinin də qiymətləri. Son məlumatlar da var. Kəmaləddin Heydərov yenidən Taekwondo Federasiyasının prezidenti seçilib. Buna dair bir məlumat əksini tapıb və qeyd olunur ki, yenidən o hesabat seçki konferansında bildirilib ki, yenidən o prezident seçilib. Təhsil Nazirliyindən də bir xəbər var. İstəyərdik verilişin sonuna yaxın bu xəbəri sizə çatdıraq. Deməli, bu il ərzində ümumilikdə 12154 vakans üzrə müsabiqə elan edilib və hazırki dövrə kimi 10000 nəfər yaxın namizəd işlə təmin olunub. Söhbət müəllimlərdən gedir və ümumiyyətlə 2021-ci il ərzində 211 məktəbə yeni direktor təyin olunub. Bununla bağlı Təhsil Nazirliyi məlumat yayıb.
Və iş yerini dəyişən müəllimlərin də sayı açıqlanıb. Yeni məlumatlar var buna dair. Görək nə qədər şəxs yer dəyişmə edib və 1841 nəfərin iş yerini dəyişdirməsinə razılıq verilib deyə qeyd olunur xəbərdə. Bəli, Azərbaycanda Təhsil Nazirliyinin də bir məlumat yayıb. Lisey və gimnaziyalara qəbul olan şagirdlərin sayı ilə bağlı məlumat təqdim olunur. 15% artıb. Eyni zamanda Azərbaycanın ən yaxşı ixracatçıların siyahısı da açıqlanıb. Belə bu siyahı çox maraqlıdır. Biz göstəricilərə diqqət yetirsək, daha çox xarici ölkələrə məhsul satan şirkətlər məhz dövlət qurumları, dövlət şirkətləridir. Amma burada özəl sektorun payında azlıq görürük. Siyahı kifayət qədər çoxdur və onların adını sadalanır. Azərbaycanda internat məktəblərində təhsil alanların da sayı açıqlanıb və 2021-2022-ci tədris ilində Təhsil Nazirliyinin sistemində fəaliyyət göstərən 13 internat məktəbində 4971 nəfər, 16 inteqrasiya təlimli təhsil müəssisələrində 6333 nəfər və 8 təmayüllü internat tipli təhsil müəssisələrində isə 4439 nəfər şagird təhsil alır deyə vurğulanır. Belə, dəyərli izləyicilərimiz, ili yekunlaşdırmağımıza çox az zaman qalıb və sabah ilin son efirini təqdim eləyəcəyik və çalışacaq ki, ilin yekununa dair həm sujetlər təqdim eləyək, həm də maraqlı qonaqlarla maraqlı müzakirələr aparaq. Odur ki, sabah da bizi izləməyi unutmayın, 2 saat ərzində qarşınızda olacaq. Bugünlük isə sizinlə sağollaşırıq, özünüzə yaxşı baxın, hələlik. Görüşmək ümidi ilə, sağ olun, sağlıqla qalın.